İncəsənətdən ayrı-ayrı sahələri ilə məşğul olan insanlar öz millətinin, xalqının milli mənəvi sərvətini inkişaf etdirməklə yanaşı, eyni zamanda onu dünyaya tanıdırlar. Vaxtilə böyük İngilis ədibi William Shakespeare bildirirdi ki, həyat bir sənətdir, bizlərsə aktyoruq, hərə öz rolunu bir şəkildə səhnədə canlandırır. William Shakespeare'in bu bənzətməsi ilə razılaşsaq, onu da qeyd etmək lazım gəlir ki, bəziləri bu həyat səhnəsini vaxtından əvvəl tərk edir. Elə insanlar da var ki, həyatda elə aktyor olaraq rol oynayırlar. Belə görkəmli insanlardan biri də sevimli sənətkarımız, görkəmli aktyor, hər bir Azərbaycanlının sevimlisi Yaşar Nuridir. Yaşar Nuri 1951-ci il sentyabrın 3-də Bakıda tanınmış aktyor Məmməd Sadıq Nuriyevin ailəsində dünyaya göz açır. Atasının Cəfər Cabbarlıya olan böyük sevgisindən oğluna Yaşar adını verir. Balaca Yaşar hələ uşaq ikən atasının çıxışlarını dəfələrlə tamaşa zalından izləyir, alqışlayır. Bəlkə də elə o anlardan qəlbində aktyor olmaq arzusu yaranır. 10 yaşında o artıq Azərbaycan televiziyasında uşaq verilişlərinin aparıcısı kimi tanınırdı. İlk dəfə 11 yaşında Toy Kimindir tamaşasında Tapdıq rolunda səhniyə çıxır. Bu illərdə Dövlət Televiziyasının yelkən verilişinin aparıcılarından biri olur. Orta məktəbi bitirdikdən sonra 1968-ci ildən 1972-ci ilə qədər o vaxtı Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu fakültəsində təhsil alır. Tələbəli yerlərində Sevildə Balaş, Toyda Salmanov, Günahsız Müqəssirlərdə Neznamov və digər obrazlar yaradır. 1972-ci ildə İnstitutu bitirdikdən sonra İnstitutun tədris teatrında aktyor işləyir. 1974-cü il dekabrın 1-də Akademik Milli Dram Teatrının baş rejissoru Tofiq Kazımovun dəvəti ilə bu kollektivin aktyor truppasına qəbul olunur. Tofiq Kazımovun quruluş verdiyi Övlad tamaşasında Yaşar müəllim ilk dəfə Milli Dram Teatrın səhnəsinə çıxır. Müvəffəqiyyətlə oynadığı Silva obrazı səhnəyə yeni istedadlı bir aktyorun gəlişindən xəbər verirdi. Uğurlu səhnə debütündən sonra Yaşar Nuri Azərbaycan, Rus, eləcə də xarici ölkə dramaturqlarının piyeslərində rəngarəng obrazlar yaradır. Teatr aktyoru kimi görkəmli sənətkar olan Yaşar Nuri, kino sənətində də sözünü demiş aktyorlarımızdan idi. 1974-cü ildə 23 yaşlı gənc Yaşar, xalq artisti, kino rejissor Muxtar Dadaşovun Bakıda Küləklər əsr filmindəki epizodik əskər rolunu səsləndirərkən, ekran ulduzu kimi paralayacağını yaqin ki, ağlına belə gətirmirdi. Uğurlu debütdən sonra, o ömrünün sonuna kimi 50-yə yaxın bədii filmə çəkilir. Sənətsevərlər bəyən oğurlamasında İsrafil, Əzablı Yollarla da Kiçik Div, Yaramazda Maşallah, Bu Dünyadan Salamda Məşədi Oruc, Nə Gözəldir Bu Dünyada Asim Əliyeviç, Yoxlamada Direktor, Yol Əhvalatında Makintosh kimi rollarını yaxşı xatırlayırlar. Axı, mən kimi elə pisliyə eləmişəm. Açınlı oğlu, mən nə qələt eləmişdim ki, Allah dağla mənim başıma boynarsın. Nə olub axı? Mən ölüm, mən bir adamı toğuna daşatmışam. Bir adamın pisliyinə brızdimişəm. Bəs onda Allah dağla mənim başıma niyə boynarsın? Deyiləsi dərddə ora kişilər, danışılası dərddə öyrəymiş yıxıldı. Qurban dayı, qurban dayı. Fəlakət üz verim, qurban dayı. Fəlakət üz verim, qurban dayı, fəlakət. Nə olub, aylı o xəbər? Nefçudur deyil, nefçudan günü var ki. Latoka apardılar. Mirisiyə. Ax, insana qarından başqa baş da gərəkdir, amma dolu baş, qalava. Qalava məndə nə qədər istəyirəm, qurban bəy. Aramın qəlbi üçün günah məndə deyil. Bütün günahlar Mustafadadır. Xat oldu, dedim ki, bu latokdan iki dəqiqə müğayət ol. Hansı Mustafa? Qonşumuz Mustafa. Nə olar? Borcu-borcunun sağlığını istəyək. Mən onun əyli ayaqlarından raqatqa düzəltməsəm, heç atamın oğlu deyil. Yaşar Nuri Azərbaycan Dövlət Televiziyasında hazırlanmış 100-dən çox tamaşada, bədii kompozisiyada, satirik səhnəciklərdə iştirak edib. Bunlardan Ramiz Həsənoğlunun hazırladığı Rühəngiz Qasımovanın Yollar Görüşəndə, Anarın Evləri Köndələn Yar, Mövlüt Süleymanlının Köhdən Düşmüş Piyanı, Hüseyin Cavidin Topal Teymur, Aslan Qəhrəmanovun əsərləri əsasında Tariyev Vəliyevin lentə aldığı Səni Axtarıram, Bağışla, Səndən Xəbərsiz trilogiyası, İslam Səfərinin Göz Həkimi, Əbdürrəhim bəy Haqverdiyevin əsərləri əsasında Ac Hərflər, İsim Əlihzadənin Qatarda və başqa televiziya tamaşalarını misal göstərmək olar. Adamları gözü kölgəliyən onların
Natemizliğiydi, natemizliği. Temiz at her şeyden ucadır. Unudulmaz sənətkar 1981-ci ildə Respublikanın əməkdar artisti, 1989-cu ildə isə xalq artisti fəxri adlarına layiq görülür. 1991-ci ildə dövlət mükafatını, 1992-ci ildə isə Qızıl Dərviş mükafatını alır. 2005-ci ildən Azərbaycan Respublikasının fərdi, təqaüdçüsü idi. 2011-ci ildə Şöhrət Ordeni ilə təltif olunur. Yaşar Nurinin 2012-ci il, noyabr ayının 22-sində sənət eşqi ilə döyünən sənətkar qəlbi əbədi olaraq susur. Kimlər gəldin, kimlər getdin bu dünyadan, bu dünyadan. Kimlər gəldin, kimlər getdin bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Yaşar Nuri'nin aktör oyunu bugün de tamaşaçıları ekran karşısına topluyor. Onun yaradıcılığı təkcə zamanında deyil, bugün də müasirliyini qoruyur, sevilir. İnanırıq ki, uzun illər ötəcək, amma sənətkarın yaratdığı obrazlar hələ neçə-neçə nəsilləri tərbiyələndirəcək, onlara mənalı və düşündürücü gülüş bəxş edəcək. Həyat kino kimidir. Həmişə ən maraqlı yerində bitir. Yaşar Nuri.